Bu gün Azərbaycanda COVID-19-un yeni ştamı olan ortaya yoluxduğunu iddia edənlər kifayət qədərdir. Halbuki ölkədə bu ştamin aşkarlanması rəsmi elan olunmayıb. Tanınmış teleaparıcı Vüsalə Əlizadə açıqlama verərək həmin virusa yoluxduğunu iddia edib. İnanıram ki, bu yaxınlarda xəstə qonçasından hər evdə var. Mən tək deyiləm, canımıza iki başlı ittə saldılar əcili vaxtında müalicə olunmasan hürüməyə başlayırsan. Bu ideya nə dərəcə reallıdır? Həqiqətən xəstəlikdən müalicə olunmasan it kimi hürürsənmi? Mövzu ilə bağlı YeniSabaq.az açıqlama verən tibb elmləri doktoru professor Adil Qeybulla virusun müəyyən ştamlarının mövcud olduğunu təsdiqləyərək pandemiyanın hələ bitmədiyini deyib. Bu gün Omikron ştammının xeyli mutasiyon variantları var. Virusun Ortro, Kraken kimi müxtəlif variantları bəzi ölkələrdə var. Pandemiya hələ də bitməyib. Proses gedir. Ona görə də təmizdə karantin qaydaları nə qədər yumşaldısa da ümumən hələ də qalır. Ocaq qaldı orta əştamının xəstəni it kimi hündürməsi məsələsinə bu obrazlı ifadədir. Bəzən öskürəyin, tənəffüsün xarakterini nələrəsə bənzədirlər və ona müəyyən ad verirlər. Yəni it kimi hürmə virusun yadda qalması üçün primitiv alqoritmdir. Qeybulların sözlərinə görə sözgedən istamlar öldürücü deyil. Ümumiyyətlə bu istamlar həddən artıq yorxucu olmasına baxmayaraq öldürcüllük qabiliyyətləri əvvəlki istamlardan xeyli aşağıdır. Bu onu göstərir ki, pandemiya sona yaxınlaşır. Amma nə qədər olmasa da hələ də mutasiya prosesə gedir. Situasiyanın problemi odur ki, Dünya Səhiyyə Təşkilatının moderatorluğu zamanında bütün ölkələrə əhatə edə bilməyib, ümumi adekvat tədbirlər görülməyib. Məs buna görə pandemiya yayıldı. Bəzi ölkələrdə vaksinasiya yetərincə aparılmadı. Bəzilərində problemlər qaldı. Məsələn, Afrika ölkələrində immü O defisitli xəstələrin çox olması bu virusun orqanizmdə qalaraq mutasiyanı davam etdirməsinə səbəb oldu. Görülür ki, pandemiyanın nəticələri ümumiləşdirilməli və pandemiya ilə mübarizə işindəki çatışmazlıqlar gələcəkdə mütləq müzakirə edilməli və onlardan qaldırılması üçün yollar tapılmalıdır. Çünki dünya hər il yeni sürprizlərlə üz-üzə qala bilər.